qonşular gəlir köməyə bizə çatırlar. Evin içindən neçə dəfələrlə planlar öldürür şey. Çox şükür. Yani. Çox pis vəziyyətdədir. Çox bir pis vəziyyətdə yaşayırlar. 2 evladı var. Ailə üzvü 3 nəfərdən ibarətdir. Kanalımıza müraciət edən Ağdam rayon sakini hazırda Tərtər rayonunda məskunlaşmış Xalidə Nurməmmədova bildirir ki, o Tərtər rayonunda vaqonda və çətin şəraitdə yaşadığını və hətta yaşadığı yerdən isə ilanlar və digər həşəratların çıxdığını deyir. Əlavə edir ki, rayon üzrə hakimiyyətinin başçısı Müstəqim Məmmədova müraciət edib köməklik istəsə də heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Deməli, çox acınacaqlı bir vəziyyətdə yaşayır. Deməli. Ağdam rayonunun Şıxapaqlı kəndində yaşayıram. Yaşayırdım. Bəli. İndi Tərtər rayonun diğer kəndindəyik, hazırda. Hə. Burada məskunlaşmışıq. Bəli. Hala müraciət eləmişəm, heç bir yerdə mahkumiyyətlərlik olunmuyordu. Deməli. Vəziyyətdəyik, İlham şəhərinin içindəyik. Həqiqətən də qonşular gəlir, köməyi bizə çatırlar. Evin içindən neçə dəfələrlə planlar daxil olunuq evə, ev demək olarsa, bura demək olar ki, ev deyil, bura bir vaqondur. Hal-hazırda deyək ki, vaqon içidir. Bax, baxın buranın patologuna deyək ki, bax bu həqiqətən də çox pis vəziyyətdədir. Çox bir pis vəziyyətdə yaşayırlar. İki evladı var. Ailə üzvü 3 nəfərdən ibarətdir. Deyək ki, başsız bir xanımdır. Hal-hazırda bax evləri də budur, bu vəziyyətdədir. Demək olar ki, heç işığın, deyək ki, heç pulun ödəyə bilmirlər. Çox bir pis vəziyyətdə yaşayırlar. Mən Mehriban xanıma yazmışam, İlham Əliyevə yazmışam. Bəli. Nə bilim, çox yerlərə, Nazirliyə yazmışam. Rayon üzrə başçısına müraciət eləmişəm. Rayon üzrə başçısına müraciət eləmişəm. Bəli, deməli ki, yayda yenə buranın mümkündür ki, bir insan yayda yaşaya bilər. Amma bu qışda ümumiyyətcən deyək ki, xanımın deməyi ilə pəncərələri çox bir pis vəziyyətdədir. Demək olar ki, kleyonkadır. Xahiş edirəm İlham Əliyevdən bizə köməkdarlıq eləsin. Çox pis vəziyyətdəyik. Özüm də onkoloji xəstəyəm. İki evladım var. Evladlarımın da vəziyyəti pisi. Xəstəyəm, zob xəstəliyinlə əziyyət çəkirəm. Bakıda Evoq hospitalda müalicə olunuram. Oralda pulludur. Pulumu çatdıra bilmirəm. Çox pis vəziyyətdəyəm.